Salam, Azərbaycan dilində xəbərlər proqramı Muamberin 15.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kübarovadır. Gürcüstanda son 24 saatte koronavirüsün 26 pasiyent dünyasını değişib. Yeni yoluxma hallarının sayı isə demək olar ki, nisbətən azalıb. Çünki ölkə miqyasına aparılan 19.000-dən artıq testləşmə fonunda 1618 nəfərin koronavirusa yoluxması təsdiqlənib. Koronavirusa yeni yoluxma hallarına 750-si Tbilisdə, 234-ü İmərətdə, 126-sı isə Samegrelo Zemos Vanetdə qeyd alınıb. Kvamukatlidə 94 yeni yoluxma hallı, Samsxa Cavaxetdə isə son 24 saatda virusa 29 yeni yoluxma yoluxma halı təsdiqlənib. Yaxın gələcəkdə Gürcüstan əhalisi Pfizer peyvəndi ilə aşılana biləcək. Bunun ardınca AstraZeneca peyvəndi gəlir. COVAX platforması vasitəsilə əldə edilə bilən bu iki aşı sırada ən yaxınıdır, dedi Səhiyyə Nazirinin müavini. Tamar Qabunya hər ikisinin də müvafiq tənzimləyici və Dünya Səhiyyə Təşkilatı tərəfindən tanınmasına sahib olduğunu qeyd etdi. Güclü PCR testlər çərçivəsində Kutaisi 2-ci cəza çəkmə müəssisəsinə aparılan 883 testdən yalnız biri müsbət olub. Virusa yoluxmuş şəxs mülki sektorun ixtisaslaşmış klinikasına köçürülüb. Vəziyyəti stabildir və tibb işçilərinin nəzarət altındadır. Onunla təmasda olan 4 yoldaşının hamısı karantin sahəsinə yerləşdirilib. Onlar 2 həftədən sonra yenidən testdən keçəcəklər. Müəssisə işçilərinə gəldikdə iş yerlərində fərdi qoruyucu vasitələrlə təchiz olunduqlarını və həftədə bir dəfə müntəzəm testdən keçdiklərini xatırlatmaq istəyirik. Gürcüstan hökumətinin Koordinasiya Şurasının qəbul etdiyi qərara və tövsiyələrə əsasən ölkədə koronavirusun yayılmasının qarşısını almaq məqsədi ilə Daxili İşlər Nazirliyinin Xidmət Agentliyinin qərarı ilə bütün tipli servislər 1 fevral tarixindən fəaliyyətinə davam edəcək. Bu haqda Daxili İşlər Nazirliyinin Xidmət Agentliyinin bəyanatına qeyd olunub. Onların verdiyi məlumata görə 1 fevraldan etibarən vətəndaşlar nəqliyyat vasitəsi idarə etmək, hüququ əldə etmək üçün nəzəri və praktiki imtihan verə biləcəklər. Bidzinə İvanişvilinin siyasətdən getdikdən sonra verdiyi ilk televiziya müsahibəsi. Gürcüstanın birinci kanalına verdiyi müsahibəsində Gürcü Arzusun keçmiş sədri siyasətə gəlməsi və daha sonra getməsi ilə bağlı verdiyi qərarın səbəblərindən danışır. Onun sözlərinə görə komanda ilə konsultasiyaları aparmaq və həmçinin iradlar tutmaq niyyətində deyil. Bununla yanaşı o, ictimai həyatına son verir və ehtimal ki, bu onun sonuncu televiziya müsahibəsidir. Bidzinə İvanişvili idarəçiliyin 8 ilini yekunlaşdıraraq bildirib ki, komanda inkişaf prosesini ləngidə biləcək kobud səhvə yol vermək. Bu, 2012-ci ildə hakimiyyətin din şəkildə dəyişməsinə nəyin səbəb olması barədə də danışıb. Milli hərəkatın hakimiyyətdə olduğu dövrdə zorakılıq törətdiyi və bu zorakılığın indi də davam etdirdiyini bildirir. Bidzinə İvanişvili Gürcüstanın avrointeqrasiya və gələcək perspektivləri barədə də danışıb. Gürcü Arzusu partiyasında iclasın keçirilməsinə hazırlaşırlar. Bidzinə İvanişvilinin siyasətdən getməsindən sonra Gürcü Arzusu partiyasının yeni sədri vəzifəsi İraqlik Obaxidinin namizədliyi irəli sürülüb. Həftənin şənbə günü hakim partiya məhz ona ehtimal göstərəcək. Həmçinin yanvarın 16-sında Gürcü Arzusu partiyasının siyasi şurasının tərkibində kimlərin olacağı da məlum olacaq. Gürcü Arzusu Partiyası nümayəndəsi Ədalətli Seçkilər Təşkilatı tərəfindən paralel sayılmanın nəticələri ilə əlaqədar yol verilən xətalar və səhvlərə görə növbəti post paylaşıb. Şalva Papuaşvili sosial şəbəkədə belə yazır. Təəssüf ki, Ədalətli Seçkilər Təşkilatı son 2 ay ərzində şəffaflıq və hesabatlılıq standartını minimal şəkildə belə təmin edə bilmədi. Bununla hesabat verən bir təşkilatın diskvalifikasiyasının səbəb oldu. Buradaca qeyd edək ki, Ədalətli Seçkilər Təşkilatının səhvini gec etiraf etməsinə və daha sonra ictimai şəkildə bizə və ictimaiyyətə irəli sürdükləri ittihama dair güya məntəqələrin 8%-də çoxluq disbalansının qeydə alınması ilə bağlı izahat gətirmək və konkret tarixləri bildirməyi tələb etdi. ATT-in eksperti ayın neçəsi onlarla əlaqə saxlayıb. Audit ayın neçəsində başladı. İSFED-in sədri etibarsız bülletinlərin sayılmasına proqramda qeydə alınan xətanı nə zaman anladı? İSFED bu vaxta dək inadkarlıqla susur deyə Şalva Papuaşvili yazır.
Müxalifət hakim komanda tərəfindən irəli sürülən təklifi qəbul etmir. Seçki məsələsi ilə əlaqədar parlamentdə müvəqqəti istintaq komissiyasının yaradılması ilə bağlı onlar bildirirlər ki, hökumətin təşəbbüsü bir növ tələdir. İstintaq komissiyasının isə legitimasiyası olmayacaq və etimad görməyəcək. Onlar elektron seçki sisteminin qəbulunun yetərli olmadığını bildirir və qeyd edirlər ki, seçki sistemində kompleks islahat aparılmalıdır. Hakim komanda mövqeyinə gəlincə isə Gürcü arzusunda hesab edirlər ki, əgər seçki məsələləri müxalifəti həqiqətən narahat edirsə, o zaman təkliflə razılaşmalıdır. Amnistiya mənə də toxunsun. Hərəkatı prezident tərəfindən imzalanan amnistiya aktına etiraz edir və konstitusiya formatına şikayət hazırlayırlar. Hərəkat üzvlərinə görə qəbul edilmiş akt ümumi ideyaları nəzərdə tutmur və yalnız müəyyən maddələrə əhatə edir. Onlar önümüzdəki günlərdə geniş miqyaslı mitinglər keçirmək elan edirlər. Daxili İşlər Nazirliyinin əməkdaşları 2004-cü il təvəllüdlü şəxsi külli miqdarda narkotik maddə satın almaq və saxlamaq ittihamı ilə saxladılar. Patrol polis heyəti Poniçalı qəsəbəsinə az yaşlını 13 paket siret narkotik maddə daşıyarkən dayandırdı. Patrol polis əməkdaşları narkotik maddəni sübut kimi götürüblər. Cinayət 5 ildən 8 ilədək həbs cəzasını nəzərdə tutur. COVID-19-a qarşı mübarizə məqsədi ilə tədbiq olunan tənzimləmələrin pozulmasına dair bir gündə 1195 fakt aşkarlanıb. Polis inzibati xətalar məcəlləsindən müvafiq olaraq 145 fiziki şəxsi cərimələyib. Onlar arasında yerdəyişmə ilə bağlı axşam saat 21:00-dan səhər saat 5-ədək tədbiq olunan məhdudiyyətləri pozan şəxslər də var. Bundan əlavə son 24 saatdan maska taxma qaydasının pozulması ilə əlaqədar 1050 fakt aşkarlanıb. Müvafiq olaraq sözü gedən şəxslər cərimələniblər. Daxili İşlər Nazirliyi bir daha vətəndaşlara müraciət edərək tədbiq olunan məhdudiyyətlərə əməl etməyə çağırıb. Əks təqdirdə qanunla nəzərdə tutulan müvafiq ölçülərə başvurulacaq. Bu sizə 15:00 üçün çatdıracağım son xəbəridir. Sizinlə 18:00-a kimi sağollaşıram. Sağ olun, salamat qalın.